Rayonunun yuxarı Kürmanlı kəndi. Quliyev Səfər, Məmmətanoğlu. Üçüncü qrup Qarabağdır. Mənim evim 22-ci günü axşam saat 19:00-da qısa qapamadan yanıb. Heç bir nümayəndə gəlib bura baxış keçməyib. Mən qalmışam küçədə, çöldə. Bax, hava da, uşağım da, bax, 16 yaşında oğlum da, bax, küçədən zəhərlənib. Bax, burada da bir qalmışam. Heç bir rayon nümayəndəsi gəlib bura baxış keçirtməyib. Nə mənim vəziyyətimlə hal olmuyor. Mən də qalmışam bax, bu vəziyyətdə. Baxın, gəlin bəri içəri. Hadisə nədə baş vermişdi? Hadisə buradan baş verir, bax buradan. Qısa qapanmadır. Bax buradan baş verir. Buradan əşyə buradan çıxartmamışam ben. Ən paltarım qonum qonşu verir. Bax, ən paltarlarımı qonum qonşu verir. Bax, çək et, baş verir. Bütün əşyaların hamısı yanır. Dövlət qurumlarından baxış keçirdiblər. Yox, dövlət qurumundan fövqəladə gəlib, gəlib elə yazı pozu eləyib çıxıb gəldi. Bura heç nə düşmür. Get, sən şeydən, yuxarılardan kömək dilə. İcra başçısı adım attı, icra başçısı. İcra başçısı, hansı adım attı? Heç bir adımı atmayıb, baxış keçirməyib bura. Mən nümayəndə yollamayıb bura. 2 gündür biz qalmışıq, bax burada. Ay, sus. Bax, qalmışıq belə, uşağım da o vəziyyətdə. Təxminən nə qədər ziyan dəyib sizlər? Mənə təxminən dəyib, indiki məbləğlə götürəndə 15 min manat. Əşya zatı da, əşya zatı. Əşya zatı 15 min. Xala demək, yanır, kürür, doğru yanır. Əsas tələbimiz hörmətli prezidentimizdən, xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm, təcili sürətdə mənə köməkli eləsinlər. Qalmışam, bax, belə.